Bugündən etibarən bahar elimizə qədəm qoyur. Hər kəs Novruz bayramını böyük sevinç, coşqu ilə qeyd edir və elə Sabir bağında da bir konsert təşkil olunubdur. Bu konsert isə ayın 26-sına qədər davam edəcək. Kəndirbazların məharəti, Respublikanın gənc və tanınmış müğənnilərinin bir-birindən parlaq ifaları bayram əhval ruhiyyəsini daha da artırıb. Ən gözəl günlərimizdən biridir. Allah belə gözəl günləri həmişə bizim xalqımıza, bizim dövlətimizə qismət eləsin. Festivalda sənətkarların öz əl işlərini nümayiş etdirmək imkanları da yaranıb. Öz milli adət-ənənələrimizi əks etdirən suvenirlər də satışa çıxarılıbdır. Yəni, əl işləri də var satışda. Məsələn, biz öz qədimliyimizlə seçilən, yəni biz həmişə çayı armudu stəkanda içmişik. Baxın, armudu stəkanın üzəri də işlənibdir, qiyməti də 20 manatdır. Sənətlərimizdir, təkəlduz adlanır. Kuklanın yeni formasıdır, 3D formatında. Gətirmişik, təbliğ eləyək. Burada cəmaat bayram münasibəti ilə hamı maraqlanır. Ağac oyma sənəti ilə məşğulam, 20 ilə yaxındır. 5 manatdan 500 manata qədər harcısa dəyişir qiymət. 500 manatlıq var burada, hansısa çıxar? Bəli, var. Buyurun, baxın. Bizim milli rəqsimizdir, qaval rəqsidir, milli geyimdə xanımımızdır. 500 manatadır. Bəli, 500 manatdır. Bu mənim suvenirlərimdir. Rəssam olduğum üçün kağız üzərində, dəri üzərində, parça üzərində, şüşə üzərində hər bir materialın üzərində işləyirəm. Bayramda iştirak edənlərə milli mətbəximizin dadlı təamlarını dadmaq imkanı da yaradılıb. Təşkil olunan Novruz festivalında bugün milli mətbəximiz də nümayiş olunur. Milli mətbəximizin ən gözəl təamlarından biri sayılan dolmadır və baxın gördüyünüz kimi burada dolmanın bütün növləri nümayiş etdirilir və xarici qonaqların da bu yeməyə marağı daha çoxdur. Üstünlük verilir lülə kebablarımıza, tikə kebablarımıza. Qoyun quzu kebablarına, quzu lüləsinə, yəni sırf gəlirlər bizim ləziz, gözəl kebablarımızın, Azərbaycan mətbəxinin gözəl təamlı kebablarının dadına baxmaq üçün gəlirlər. Novruz şənliyini yerli vətəndaşlarla yanaşı, xarici qonaqlar da böyük maraqla izləyirdilər. Birinci dəfədir Azərbaycanda oluram, gözəl ölkədir, Bakını çox sevdim, Novruz bayramı da çox maraqlı, möhtəşəm qeyd olunur. Mən burada olmaqdan çox böyük zövq aldım. Bugün yeni il Azərbaycana qədəm qoyur. Novruz bayramı mənə çox maraqlı gəldi. Sizin bu milli mərasimləriniz və geyişləriniz bizə çox-çox xoş gəlir. Çox ali, çox qəşəng, çox qəşəng. Festivalda bugün iştirak edə bilməyənlər heç də təəssüflənməsinlər. Çünki bayram konserti hələ 6 gün davam edəcək. Hürəliva, Rahib Səfərov, Space.